Onlar mədəniyyətimizdə xüsusi yer tutur. Dahi şairlər onu meyvələrin ən sirli və sehrlisi hesab ediblər. Onu hətta meyvələrin şahı adlandırırlar. Xalq arasında Allah nahaq yerə narın başına tac qoymayıb ki, deyirlər. Nar, ulu tanrının bu bəxtiyar torpağa bəxş etdiyi məhsullarlığın və firavanlığın simvoludur. Azərbaycan dünyanın ən qədim diyarlarından biridir və bu qədim diyarın gözəl bölgəsi Göyçay şəhəridir. Bu gün artıq Göyçayda ənənəvi nar bayramı keçirilir. Nar Azərbaycanın simvoludur. Nar dünyəvi meyvədir, nar meyvələrin şahıdır və meyvələrin şahı Azərbaycanın hər bir bölgəsində yetişir. Lakin Göyçayda Azərbaycan narı, Göyçay narı xüsusi olaraq yetişir. Nar qədim bitkidir. Quran-ı Kərimdə də onun adı çəkilir. Cənubi Qafqaz da narın vətənidir. Azərbaycanda, o cümlədən Göyçayda 70-dən artıq narın sortu yetişdirilir. Bu meyvə ilə nəfəs alırıq biz. Cənnət meyvəsidir. Cənnətdən gəlib bu meyvə. Keçmişdə bu cənnət meyvəsini yiyirlərdi ki, qızlarımız, gəlinlərimiz gözəl olsun. Bax, bu nar niyə qırmızıdır? Gəlinlərimizin yanaqlarının içi qırmızı olubdur. Çünki narı yiyib qızarıb yanaqları. İyir həm eşə cənnət meyvəsidir nar. Bu nar ən gözəl bizim imamlarımız öz xanımlarına həmişə bu narı yedirdilər ki, evlatları gözəl olsun. Bizim gözəl evlatlarımız var, bizim gözəl oğlanlarımız var. Azərbaycanın müxtəlif bölgələrində nar yetişdirilir. Amma Azərbaycanda, məxsus olaraq Göyçaydə yetişdirilən narın dadı tamamilə başqadır. Bu, temperatur amplitudu ilə əlaqədədir. Ən yaxşı nar, ən dadlı nar temperatur amplitudunun 18-15 dərəcə arasında olması ilə əlaqədədir. Və Göyçaydə dağətəyi bölgə olduğuna görə, məhz bu ərazidə yetişdirilən narın dadı xüsusi ilə ləzzətdir. İki və daha artıq günlərdə keçirilən bayramlar artıq festivaldır. Nar bizim rayonumuzun rəmzi meyvəsidir. Ona görə də nara taclı meyvə deyirlər. Narın müxtəlif növləri var. Şıx baba narı, gülövşə narı, qırmızı qabıq nar, şirin nar, cür nar, vələs nar. Nar min bir dərdin dərmanıdır. Bugün biz bura nar bayramına yığışmışıq. Hər yerdən bayrama gələn var. Bu bayram nar bayramının yetişdirməyinə görə bu Azərbaycan xalqının hamısını təbrik edirəm. Azərbaycan xalqı var olsun, dünyamız sakitliyə olsun, əmnamanlıq olsun, çörəmiz bol olsun. Bizim rayonumuz Nar Festivali ilə əlaqədar bayram sayağı bəzədilmişdir. Nardan müxtəlif cür məhsullar hazırlanır. Nar şərab, nar soku, nar çaxırı, nar şirəsi, nar dança. Bu kimi nemətlər min bir dərdin dərmanıdır. Mətbəximizdə nar geniş istifadə olunur. Narı hər şeydə istifadə edirik. Yeməkdə, turşuda, tatda, nə bilim ortada yeməkdə. Əsas ən yaxşısı kişilərin stolun üstündə olur bu. Kişilərin stolun üstündə olur ki, yiyirsin, ürək açsın. Azərbaycan mətbəxində nardan hər gün istifadə edilir. Nar soğan düzəldirlər, nar qorması bişirirlər, nardan bişirirlər, aşla, süddaşla yeyilir. Çox yaxşıdır ki, nardan hər gün istifadə olunur. Yarın vaxtdə yaxşı gələn qonaqların qabağına kəsib qoyuruq. Yaxşı ondan sonrasına qızartma çorpayla üstünə tökürük. Yaxşı nar şərab eləyirik, yaxşı nar turşu eləyirik. Gələn qonaqların ürəyini açırıq. Baxırlar, yiyirlər, ləzzət alırlar. Hamı bu nardan ötəri ürək verir. Deyir ki, ürəyim çadı, yiyim şişirin olsun. Narın özü və bütün məhsulları hər bir insanın sağlamlığına və nə deyərdir ki, belə bir söz var, deyirlər ki, nar və nar məhsulları hər bir Azərbaycan üçün, hər bir insan üçün apteçkadır. Yəni, loğman olaraq, insanın sağlamlığı üçündür. Narın keyfiyyəti və narın
əhəmiyyəti ilk növbədə insanların sağlamlığına, onların daha da möhkəm dayanıqlı dayanmasına xidmət edir. Doğrudan da tarix yaranandan nar cənnət meyvəsi sayılır. Bugün Göyçayımızda bu möhtəşəm nar bayramı doğrudan hamılıqla çox yüksək səviyyədə keçirilir. Arzu edirəm ki, bu gözəl ideal bayram hamımızın, hamılıqla Azərbaycan xalqına nəsib olsun və üstə gələk, nar necə sıx olduğu kimi, biz sıx bir ailə kimi birləşək gözəl Azərbaycanımızın həmişə keşində duraq.